Taim 2022 Ədəbiyyat tezindən Nizami Gəncəvi Sultan Səncər və Qara əsəri, Yaralı bir uşağın dastanı əsəri, İskəndərnamə əsəri, Xəqani Şirvaninin Gənclərə Nəsihət əsəri ilə bağlı tezlərin izahına baxaq. 1. Nizami Gəncəvinin İskəndərnamə poemasından verilən bu nümunə kimin haqqındadır? Ədalət o qədər yaxınmış ona, qurtları bağlarmış qoyun buduna. Bu feylə quz haqqındadır, dastanın başlanğıcı hissəsində verilibdir. Makedoniyalı İskəndərin atası haqqında. 2. Nizami Gəncəvinin Sultan Səncər və Qarı əsəri ilə bağlı klasteri tamamlayan Qarı. Yəni qarıya aid olan fikirləri biz burada seçirik. Sultan Səncərə səndən gördüyüm zülüm əsla hesabə sığmaz deyir. 1. Sultandan qorxduğu üçün ürəyindəkilər tam açıb deyə bilmir. Xeyir, sultandan qorxmur. 1-i götürmürük. 2. Darğan etdiklərini, özünün ismətini, sultanın isə ədalətini ayaqlar altına atması kimi qiymətləndirir. Bəli, bu fikir var. 2. 3. Qarının fikrincə hökmdar ölkəsini abad etmək istəyirsə, ilk növbədə rəiyyətini şad etməlidir. Bəli, bu fikir də var. Cavabımız 2-3 Y variantıdır. 3. Nizami Gəncəvinin İskəndərnamə poemasından verilmiş parça hansı obrazın dilindəndir? Dedi, ey oğurlu böyük tacidar, zəmanə başlara çox oyun açar. Düşünmə, hürmətim çoxdur, bunu bil, pərəstiş edərəm sənə hər zaman, ya orada, ya burada, bəndəyəm, inan. Bu Nüşabən dilindən deyilibdir İskəndərə. Cavabımız A variantı. 4. Nizami Gəncəvinin İskəndərnamə əsərindəki Nüşabə obrazı ilə bağlı klasteri tamamlayın. Nüşabə haqqında olan fikirləri biz seçməliyik. Ölkəsin abadlığına, xalqının firavan yaşamasına nail olur. 1. İskəndərin gəlişindən qorxuya düşdüyünü dilə gətirir. Xeyr, qorxuya düşmür. 1-i götürmürük. 2. Hərəkətlərindən İskəndərin elçi olmadığını başa düşür. Bəli, 2-ni götürürük. 3. Bərdəyə gələn İskəndəri qarşılamaq üçün onun hüzuruna gedir. Xeyr, İskəndər özü elçi qismində gəlir. 3-i götürmürük. Elçidən belindəki kəməri və qılıncı açmağı tələb edir. Xeyr, belə bir tələbi olmur. 5. İskəndərlə söhbətində nəyə qadir olduğunu ona bildirməkdən çəkinmir. Bəli. Erkək deyirliyəm, olsan da qadın deyir. Deməli, cavabımız olur 2-5 Y variantı. 5. Nizami Gəncəvinin Sultan Səncər və Qarı əsərində qarının mühakimələrinə əsasən Sultan Səncər obrazına aid fikirləri müəyyən edin. 1. Ədalətsiz və mərhəmətsizdir. Bəli, biri götürürük. 2. Dövlət işlərini sərxoşlarqalara etibar edib, kef məclislərində günlük keçirir. Xeyr, bu fikir yoxdur. 3. İşləri ilə aləmi alt üst edir. Bəli, deyirsən sən işlərinlə aləmi alt üst edin. 3-ü götürürük. 1-3. 4. Talancı və quldurdur. Bəli, talancı və quldurdur. 4. 1-3-4. Cavabımız Y variantı. 5. Apardığı müharibələr əhalinin çıxılmaz vəziyyətdə sabrı. Xeyr, belə bir fikir yoxdur. Bu Xəzinə Qaya əfsanəsi də var. Cavabımız Y variantı. 6. Gənclərə nəsihət əsərində gənclərə tövsiyə edilən nəsihətlərdən biri yanlışdır. A. Bivəfalıların əhatəsində vəfalı olmaya da bilərsən. Xeyr, belə bir fikir yoxdur. Elə cavabımız A variantı. Əksinə orada deyir ki, bugün yoxdursa da kimsə də vəfa, vəsiyyət edirəm, olma bivəfa. Cavabımız A variantı oldu. 7. Xəqani Şirvaninin gənclərə nəsihət əsərini dilimizə kim tərcümə etmişdi? Cavabımız B variantı Ziyatay. 8. Gənclərə nəsihət əsərində gənclərə tövsiyə edilən fikirlərdən doğru olanları müəyyənləşdirin. 1. Dostluqda möhkəm, sözdə mötəbər olmağı bildirir. Bəli, biri götürürük. 2. Xeylə oğulluqdur, sonu yoxdur və bu işdən əl çəkmək lazımdır. Bəli, deyir, xeylə oğulluqdur. Varsa əvvəli, oğrunun axırda kəsilər əli. 2-ni də götürürük. 3. Dostluq olanları yanına almaq məsləhət bilinir. Xeyr, deyir ki, dostluq olanları alma yanına. 4. Hər zaman haqq yolunda çalışmalısan, bəli, 1, 2 və 4. Cavabımız B variantıdır. 5. Kiçik adamlara nəvaziş etsən, böyüklüyün əlindən gedəcəyi bildirilir. Xeyl, əksinə, bir kiçik adamlara nəvaziş etsən, sənin böyüklüyün getməz əlindən. 9. Nümunə ilə bağlı yanlış fikirləri müəyyən edin. Vəfa küçəsində ev tut yaqın bil, vəfa mənzilidir ən yaxşı mənzil. Bugün yoxdursa da kimsə də vəfa, vəsiyyət edirəm, olma bir vəfa. Yanlış fikirləri biz müəyyən etməliyik. 1. Xəqani Şirvaninin gənclərə nəsihət əsərindəndir. Bəli, bu fikri götürmürük. 2. Bir vəfalıların arasında vəfalı olmaya da bilərsən. Xeyr, əksinə deyir ki, vəsiyyət edirəm, olma bir vəfa. 2-ni götürürük. 3. Vəfalı olmağın vacibliyi vurğulanır. Bəli, vurğulanır. 4. İkinci beytdə yaradılmış bədii təzad fikrin daha təsirli ifadəsinə səbəb olmuşdur. Bəli, bugün yoxdursa kimsə də vəfa, vəsiyyət edirəm, olma bir vəfa, vəfa bir vəfa. Deməli, 4-də götürmürük. 5. İlk beytdə təkririn bütün növlərindən istifadə
olunmuşdu. Xeyr, burada vəfa ancaq anafora var. Deməli, cevabımız oldu 2-5 C variantı. 10. Gənclərə nəsihət əsərində şair nəyi elləri dərdə salan bəd əmək kimi qiymətləndirir? Fitnəni deyir. Fitnədir elləri dərdlərə salan. Deməli, cevabımız olur B variantı. 11. Gənclərə nəsihət əsərinin məzmunu ilə bağlı fikirlərdən biri yanlışdır. Yanlış fikir. A variantı. Dostluq olanları yanına almaq tövsiyə olunur. Bəli. B. Dostluqda güvənilir, etibarlı biri olmaq tövsiyə olunur. Bəli. C. Vəfa mənzilidir, ən yaxşı mənzil olduğu vurğulanır. Bəli. D variantı. Şeirdə gənclərə rəğbət hissi duyulur. Xeyr, gənclərə nəsihətdir. D variantı. Bizim düzgün cavabımız olacaq. Y variantına baxırıq. Əsər ərz vəzində məsnəvi şəklində yazılıbdır. Bəli. Cavab D variantı. 12. Uyğunsuzluğu müəyyən edin. Gənclərə nəsihət. Əsər lirik növdə beytlərlə ifadə olunubdur. Əsər 12-ci əsrə məxsus lirik nümunədir. A. Pis adamlardan qorunmaq tövsiyə olunur. Bəli. Ağıl ən ustad kimi mənalandırılır. Bəli. C variantı. Müəllim özünü sənətdə tək olan biri kimi qələmə verir. Bəli. D variantı. Əsər fasilində yazılıbdır. Bəli. Y variantı. Əsərdə müəllifin sonda özünə müraciət var. Xeyr. Adı çəkilir, ancaq orada özünə müraciət yoxdur. Cevabımız Y variantı. 13. İskəndərnamə poemasındakı hansı obrazın təhlilində səhvə yol verilmişdir? A. Pələngər. Qonşu ölkələri işğal edir, var dövlətini talayır. Bəli. B. Nüşabə. İskəndər onun ağlı bacarığı qarşısında aciz qalır. Bəli. C variantı. C. Dara təkəbbürlü obraz kimi təsvir olunur. Bəli. D. Feyləqus ədalətsizliklə xalqına qan oturur. Əksinə, Feyləqus çox ədalətli hökmdar idi. Cavabımız olur D variantı. 14. Fiqurların kəşrin hissəsində yazıla biləcək fikirləri seçin. Nüşabə və qarın hər ikisinə ortaq olan xüsusiyyətləri seçməliyik. 1. Cəsarətli qadın obrazıdır. Bəli, Nüşabə də qarıdır. 2. Hökmdarın qarşısına daş-qaş süzülür. Xeyr, bu yalnız Nüşabəyə aiddir, qarıya aiddir. Ona görə bu cavabı götürmürük. Hökmdarın etdiyi haqsızlıqları, ölkədəki özbaşınlıqları deməkdən çəkinmir. Bu fikir yalnız qarıya aiddir. 4. Hökmdara dərs verir. Bu, bəli, bu fikir həm Nüşabəyə, həm qarıya aid ola bilər. Cavabımız 1-4 A variantı. 15. Səbəb-nəticə əlaqəsi pozulmuşdur. A. Feyləqus darayla düşmənçilik etmək istəmir. Nəticədə daraya xərac verir. Bəli. B variantı. İskəndər hüzurda səcdə etmir. Nəticədə Nüşabə İskəndərin elçi olduğuna inanmır. Bəli. C variantı. İskəndər yeni ərazilərə keçirmək istəyirdi. Darayla müharibəyə başlayır. C variantı. Xeyr, bu fikir səhvdir. Çünki İskəndər yeni ərazilər ələ keçirmək istəmirdi. Darıya sadəcə baş xərac vermək istəmirdi. Ona görə müharibəyə başlayır. Cevabımız C variantıdır. 16. Nizami Gəncəvinin İskəndərnamə poemasına əsasən klasterə tamamlaya bilən bəndləri müəyyənləşdirin. İskəndər. Burada İskəndərə aid fikirlər, onun dilindən aid fikirlər, dilindən fikirlər verilibdir və biz onu tamamlamalıyıq. Bir türkü aslandan gətirməz xəbər, gözündə olsam da cəsur qəhrəman. Bəli, burada o özünə elçilik etdiyi vaxt Nüşabiyə deyir. Ey sadə dilbər, ölçüsüz söyləmə, tökməyəsən tər. Bəli, bu da İskəndərin dilindən verilibdir. İndi biz İskəndərin dilindən verilən fikri tapmalıyıq. 1. Yalan atına gəl minib çapmasan, elçi də olurmu belə cəsarət? Bu Nüşabənin dilindəndir. 2. Faydasız yaramaz belə daş üçün bu qədər vuruşmaq, çarpışmaq niyə üçün? Bu da Nüşabənin dilindəndir. 3. Deyilsənsə daşa pərəstiş edən, daşına yüngül et, yerində qalsan. Bəli, bu variant var. 3-ü götürürük. 4. Pərəstiş edərəm sənə hər zaman, ya orada, ya orada. Da, bəndəyəm, inan. Bu da Nüşabənin dilindəndir. Cavabımız yalnız 3 D variantı. Nizami Gəncəvinin Sultan Səncir və Qarı əsərinə əsasən klasteri tamamlayan fikri müəyyən edin. Qarı, səndə insaf az görmüşəm, qulaq az, səndən gördüyüm zülüm əsla hesaba sığmaz. Qarının dilindən deyilən fikri biz tapmalıyıq. Burada cavabımız Y variantıdır. Dağıldı şəhərlinin evi sənin əlinlə, əkincinin xırmanı dənsiz qaldı səninlə. Bu fikri Qarı Sultan Səncər və Qarı əsərində demişdir. 18. Yaralı bir uşağın dastanına aid olan bəndi seçin. A. Gün gündən edib kəmal hasil, o mühüm növ oldu, bəhdri kamil. Xeyr, bu Leyli Məcnun əsərindəndir. 9. B variantı.
Bahar oldu ki, aləm gülşan oldu. Gözün aç gör cahanlar rövşan bu baharı yedi. C. Bu yaralı sinəmdən bir də axıtdılar qan. Özümü itirmişəm, qalmamışdır məndə can. Sultan Səncər və Qarı hekayəsindəndir. D. Bu halı ölçüb biçdi, sonra düşündü biraz. Öz-özünə dedi ki, bu sirr gizlində qalmaz. Bəli, bu yaralı uşaq dastanı hekayəsindəndir. Yaralı uşağın düşməninin dilindən verilibdir. Cevabımız D variantı. 19. Nizami Gəncəvinin Sultan Səncər və Qarı əsərindəki Qarı. A. Şəhərlərin daha yaxşı yaşamasından giləylənir. Xeyr, deyir ki, şəhərlilər də sənələrindən əziyyət çəkirlər. A variantı səhvdir. B. Hökümdarı Hindli qudratlandırır. Bəli, B variantı doğru cavabdır. 20. Verilən nümunə hansı əsərə aiddir? Fələklərin bəndini açar ancaq o qocaq ki, basa bilsin onun başına bir gün ayaq. Bəli, bu da yaralı bir uşağın dastanı hekayəsindəndir. Cavabımız C variantı. 21. Nizami Gəncəvinin Sultan Səncər və Qarı əsəri haqqında deyilən fikirlərdən biri yanlışdır. A. Sultan Səncər, Qarı Sultan Səncəri haqsızlıq və ədalətsizlikdə ittiham edir. Bəli. B. Şaha adamların vilayəti soyub taladığını deyir. Bəli. C. Əsərdə əhalinin güzarından pis olduğu deyilir. Bəli. Acılardan söhbət gedir. D variantı. Qarı Sultan Səncərin adamlarını pisləsə də onun özünü günahkar hesab etmir. Xeyr. Əksinə deyən deyir ki, sən onlara alayaq vermişsən ki, onlar da belə hərəkət edirlər. Cavabımız D variantı. 22. Sultan Səncər və Qarı əsərində Sultan Səncər kimə bənzədilir? Hindli quldura bənzədilir. Cavabımız B variantı. 23. Nizami Gəncəvinin Sultan Səncər və Qarı əsəri haqqında deyilən fikirlərdən biri yanlışdır. Əsərdə zamanə hökümdarlarını ədalətli olmağa çağırış motivi var, bəli, var. B variantı. Ölümün dəhşətindən qorxub hesab aparmağın şaha tövsiyə olunur, bəli, bu fikirdə var. C variantı. Dövrün hökümdarlarının eyblər göstərilibdir. Bəli, var. D variantı. Əsərdən yerli xalqın hamısının narazılığı aydın hiss olunubdur. Bəli, əsərdə yerli xalqın hamısının narazılığı aydın hiss olunur. Burada sadəcə qarının dilindən bu verilmişdir. Cavabımız D variantı. E variantı. Ədalətsiz hökümdarın ədalətsiz qalmayacağı qeyd olunubdur. Bəli. 24. Nizami Gəncəvinin Sultan Səncər və Qarı əsəri haqqında doğru fikri seçin. A. Qarı şahda nə ədalət, nə mərhəmət gördüyünü deyir. Bəli. A variantı və doğru fikrimizdir. 25. Nizami Gəncəvinin Sultan Səncər və Qarı əsərinin məzmunu ilə bağlı doğru fikri seçin. Əsər əruz vəznində hekayə janrında yazılıbdır. Bəli. Bu düzgündür, ancaq ki, məzmunu ilə bağlı deyir. B variantı. Əsər Sirlər Xəzinəsi poemasına daxildir. Bu da düzgündür. Ancaq məzmunun hissəsinə aid deyil. C variantı. Qarı hekayənin birinci hissəsində ittihamcı, ikinci hekayəsinin hissəsində isə şikayətçidir. Bəli, bu fikir də düzgündür. Ancaq məzmununa aid deyil. D variantı. Nəzmlə yazıldığı üçün mənzum hekayə hesab olunur. Bəli, bu da düzgündür. Ancaq məzmununa aid deyil. E variantı. Qarı şahın əri ilə əkinçinin xırmanın dənsiz qaldığı bilir. Bəli, bu məzmunun içində, yəni onun məzmunundan bəhs edir. Cavabımız E variantı. 26. Hansı əsərin ideyası ağıl insan üçün ən gözəl zinətdir fikri ilə səsləşir? Bu da yaralı bir uşağın dastanına aiddir. Cavabımız B variantı. 27. Nizami Gəncəvi yaralı bir uşağın dastanı əsərinə aid yanlış fikri seçin. Yanlış fikri biz burada seçməliyik. Əsər Sirlər Xəzinəsi poemasına olub mənzum hekayədir. Bəli, Sirlər Xəzinəsi hekayəsinə aiddir. B. Əsərdə ağılla hər bir müşkül işin öhdəsindən gəlmək mümkünlüyü qeyd olunur. Bəli, olunur. C variantı. Onu sevən uşaq bildirilir ki, yaralı uşağı çarə quyuya atmaqdır. Bəli, onu quyuya atmaq istəyirlər ki, atasının yanında xəcalətli olmasınlar. D variantı. Yaralı uşağı quyuya atmaq təklifi dostlarına məxsusdur. Bəli, dostlarına məxsusdur. E variantı. Uşağın yaralanmasa dostların da günahı olur. Xeyr, onun ayağı sadəcə burxulur və yıxılır. 28. Hansı əsərin ideyası zəhmətlə, ağılla ucalan insanlar həyatın əşrəfidir fikriyə səsləşir. Kəlbiz keçən kişinin dastanı hekayəsinə aiddir. Cavabımız A variantı. 29. Uyğunsuzluğu müəyyən edin. Kəlbiz keçən kişinin dastanı. Biz uyğunsuzluğu burada müəyyən etməliyik.
Hekayədə insanların əməyə fərqli münasibətləri əks olunub. Cavan oğlan qocaya nəsihət verir, yol göstərir. Burada cavabımız D variantıdır. Nizami əsərdə cavan oğlanı mənfi obraz kimi təqdim etmişdi. Xeyr, bu mənfi obraz deyildi. Çünki axırda öz səhvinə başa düşür və ağlayır. Cavabımız D variantıdır. Gəlirik 30-cu suala. Burada deyir ki, sual yəni, hər üç əsərə aid Kəlbəcər keçən kişinin dastanı, yaralı bir uşağın dastanı, Sultan Səncər və Qarı hekayəsinin hər üçünə aid olan biz ortaq fikri biz seçməliyik. Hər üçü epik növdədir. Uyğun gəlməyən fikri seçməliyik. Hər üçü epik növdədir. Bəli, epik növdədir. Poema janrındadır. B. Hər üçü mənzum hekayədir. Bəli, hər üçü mənzum yazılıbdır. C. Hər üçünün şeir var. Beytdir. Bəli, məsnəvi formasında beytdir. 4. Hər üçü məsnəvi formasında yazılıb. Bəli, qeyd edəcək ki, məsnəvi formasında yazılıbdır. Hər üçündə iştirak edən obrazların sayı bərabərdir. Xeyr, Kərpiz keçən kişinin dastanında 2-dir surətlərin obrazı. Sultan Səncər və Qarada da 2-dir, ancaq yaralı uşağın dastanında onun dostları, yaralı uşağın özü, atası. Deməli, burada cavabımız olur bizim Y variantı. 31. Verilmiş hansı